Kırgızistan'ın Çolpon Ata şəhərində Türk Dilli Ölkələrin Parlament Assambleyasının 11-ci plenar iclası keçirilib. İclasda qurumun fəaliyyətinin dövlətlər arasında siyasi, ticari, iqtisadi və mədəni-humanitar əlaqələrin inkişafındakı rolundan danışılıb. Milli Məclisin sədri Sahibə Qafarova iclasda parlament diplomatiyası, etimad və tərəfdaşlığın əsası mövzusunda çıxış edib. Spiker 11-ci plenar iclasın uzun illər ərzində formalaşmış qlobal dünya nizamını və beynəlxalq qaydaları təhdid edən gərgin geosiyasi proseslərin cərəyan etdiyi bir vaxta təsadüf etdiyini qeyd edib. Bildirib ki, Xəzər neftini və qazını dünya bazarlarına çıxaran logistika sistemləri Avropanın energetika xəritəsinin mühüm tərkib hissəsinə çevrilib. Regional əməkdaşlığın gözəl nümunələri olan belə layihələr dövlətlərimizin və xalqlarımızın tərəqqisinə xidmət edir. İclasda bir sıra təşkilati məsələlərə baxılıb və müvafiq qərarlar qəbul olunub. Türkpanın 11-ci plenar iclası Çolpon Ata bəyannaməsinin qəbulu ilə yekunlaşıb. Ötən ilin noyabr ayında Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının İstanbulda keçirilən 8-ci zirvə görüşündə alınan mühüm qərarlar, o cümlədən bu Əməkdaşlıq və Tərəfdaşlıq Qurumunun Türk Dövlətləri Təşkilatı adlandırılması, Türk Dövlətləri rəhbərlərinin zamanının çağırışlarına adekvat münasibətinin növbəti təzahürü olmuşdur. Bu mənada 2020-ci ilin sentyabr-noyabr aylarında 44 günlük vətən müharibəsində Azərbaycan xalqının əldə etdiyi böyük zəfər ölkələrimizin bir-birinə daha da yaxınlaşmasına təkan verən amil kimi qiymətləndirilməlidir.